Paşinyanın hakimiyyəti dövründə Ermənistanda heç vaxt belə anarxik vəziyyət olmayıb. Bu fikir erməni hüquq müdafiəçisi Larisa Alaverdiyana məxsusdur. Onun sözlərinə görə İlham Əliyev bütün bu əraziləri Azərbaycanlıların tarixi vətəni hesab edir. O, sülh müqaviləsi imzalamaq fikrində də deyil. O, təslim olmuş dövlətə öz tələblərini təqdim edir. Və mən düşünmürəm ki, indiki hakimiyyətin bütün bunlardan xəbəri yoxdur. Mən qeyd etmək istəmirəm ki, 2020-ci ildə müharibə planlaşdırılırdı. Ali Baş Komandan özü də bunu etiraf etdi. 2023-cü ildə təşkilat da Ali Baş Komandanın əmri idi. Bütün bunların məqsədi birincisi Qarabağı Azərbaycana vermək, ikincisi Ermənistanı Azərbaycanın və Türkiyənin ilhaqına çevirmək idi. Paşinyan deyir ki, Qarabağı ikilər olmadan da verə bilərdim. Amma Stepanakertdə, daha doğrusu Xankəndidə olanda Qarabağ Ermənistandır və nöqtə deməklə böyük faciəni və müharibənin əsasını qoydu. Larisa Alaverdiyan deyib ki, Baqrat Sırbazan əvvəllər velosiped sürdüyünü xatırlatdıqdan sonra Paşinyan da velosiped sürməyə başlayıb. Bu, yetişməmiş zehnin reaksiyasıdır. Ər-arvadın ardıcıl siyasəti ondan ibarətdir ki, Ermənistanı tamamilə məhv etsinlər. Zəngəzur dəhlizini qərbin dəhlizinə çevirsinlər ki, Mərkəzi Asiya Rusiyadan yox, onlardan asılı olsun. Onlar istəyirlər ki, bütün dövlətlər onlardan asılı olsun. Məyər həmin Mərkəzi Asiya ölkələri bunu başa düşmürlərmi? Onlara elə belə baxmayın. Belə ambisiyaları olan Özbəkistanı, Qırğızistanı, Qazaxıstanı mən yaxşı tanıyıram. Mən heç vaxt məmur arvadının çox dəbli qısa tumanlarına fikir verməzdim. Əgər bu dərəcədə açıq-saçıq olmasaydı, bu 6 ildə yoxsulluq ifrat səviyyədə artıb, dərman izhalı çoxalıb, ağır və daha ağır cinayətlərin sayı isə günü-gündən artıb. Ər-arvad öz ölkəsinə sadəcə xaos gətirib.